dostlar, değerli izleyiciler, yine de aynı vaxta, aynı anda üçümüz verilişi efirdədir. Hoş gördük hamını. Buyur, aksaklar, buyur. Hoş gördük, aziz dostlar. Bugün 18 oktyabr bizim xalqımız dövrətimizin əlamətlər günü. Mən bunu ayaq üstə demək istəyirəm. Məncə biz də ayağa qalxmalıyıq. Bugün müstəqilliyimizin bərpası günüdür və bir individual olaraq özüm, bizim bu məsələ adiyyatımız belədir ki, biz uşaq olmuş, amma bizim valideynlərimiz, bizim valideynlərimiz daha da öncə 18-ci ildən bəri qorunan bu müstəqilliyimiz bizim xalqımız üçün böyük bir dəyərdir və dövlətimiz üçün yəqin ki, üst mərhələlərdən biridir. Biz təbrik edirik hər birinizə, əziz dostlar. Əslində, bu sözü biraz demək mənim üçün çox çətindir. Çünki elə bir mövzudur ki, biraz yumurdan əlavəli, aralı bir mövzudur. Amma hər həldə, hər birinizə təbrik edirik, əziz dostlar. Necə deyərdir, ulu öndərimiz demişkən, biz qorumalıyıq, öz çiğnimizə daşımalıyıq müstəqilliyimizi. Çünki müstəqilliyimiz daimidir, dönməzdir, sarsılmazdır, əbədidir. Əbədidir. Hər kəsi təbrik edirik. Amin. Həmişə belə müstəqil firavan yaşayaq və bu müstəqilliyin içində də biz də əlimizdən gələni eləyək ki, sizin üçün belə pozitiv verilişlər yaradaq, sizin üzünüzü güldürək, həmişə üzümüzdə gülüş olsun, gülüş üzümüzdən əski olmasın. Məcid, haradaydın? Sakit, zəhmət olmasa. Bir də oradan belə qorxulu bir mahnı var. Niyə yox uydun dünən? Haradaydın, hə? Haradaydın dünən? Dünən? Düzün deyim, yoxsa yalan danışım? Yox, biz düzünü əslində dünənləri istədi ki, Ramin dedi ki, bəlkə zəng eləyək, soruşaq ki, bilirsiniz Məcid haradadır. İfşa eləyək. İfşa eləyək səni. Amma dedi ki, indi özündən soruşaq sonra. Haradaydın? Mən düzün deyəcəm, yalan danışmayacaq. Digörüm. Demək, ölən Ləvzə Rəhmət, mənim rəhməti atam və əmim körpəlikdə, yəni birinci sinifdən, 8-ci sinifə qədər internatda böyüyüblər, Şuşada. Və dünənlərim biz, hansı ki atama, əmimə orada, belə deyək, orada atalıq eləyən, orada böyüklük eləyən Şuşadan bir biliş müəllim olub. Mən biliş müəllimin qov məqrəbəsini tapdıq, oğlunu, qızlarını, nəvələrini və dünən əmimi axşam saat 6-dan sonra aparmışdım onlardan görüşmək. Məncə bu alqışlamalı, bayraq ötəyib. Yəni, buna görə sən üçün də gəlməsən olar. Yəni, deyim Məcid, yerini heç də bilinmədi. Yəni, deyim, ay, burada Məcid var idi. İndi niyə yoxdur, darıqda elə şey olmadı. Hə, mən bilirəm də, mən bilirəm də. Dün hələ nə qədər yazan oldu ki, nə yaxşı Məcid yoxdur. Çox gözəl. İnanırsan, mesajlar əlimdə də elə şey yoxdur burada. Hətta Anar Xəlilov sənin yerində dün oturmuşdur. Sənin yerində, mən belə başladım, o öz yerində oturmuş, sən yerində deyirsən. Yalan danışır. Mən deyirəm, bax, bura niyə soğuyub. Anar soyuqdur, başa düşmək, münasibət. Anar bilər, mən bilər. Nəysə, Anarla sonra danışarıq. Sağ olsun, Anar. Əziz dostlar, nəysə, bildik, bağla söhbəti. Əziz dostlar, həmişə olduğu kimi bilirsiniz ki, bizim verilişimizdə mövzu olur və aşağıda gördüyünüz nömrələrə siz WhatsApp vasitəsilə öz fikirlərimizi yazıb göndərə bilərsiniz. Biz də burada oxuyacağıq və həmin, necə deyərlər, yazdığınız mesajlardan zarafat çıxarda bilərik. Çalışın ki, humoristik mesajlar yazın. Mövzumuzu dediyi yoxsa yox. DJ. Və əvvəlcə o bildirişləri verim ki, o zəng eləyən dostlarımız var canlı yayında. Bilə-bilə eləyirəm ki, sənə verməsin kamera. Verdiyi, danış. Yəni, bugünkü mövzumuz yalanlardan olacaq. Yəni, danışdığınız ən şirin yalanda ola bilər. Qeyri-adı. Sizə danışılan qeyri-adi yalan, siz danışdığınız qeyri-adi yalan ola bilər. Elə sual da elədir. Qeyri-səmimi. Qeyri-adi yalanlarınızı yazın ekranda gördüyünüz nömrəyə, mən də buradan səsləndirəcəm, amma bacardığımız qədər, əgər humoristik yalanlar olubsa, gülməli, belə deyədik, qəhqəhəli olubsa, göndərin, biz də onu oxuyaq. Bir də başınıza dönərəm, nə olar zəng eləməyin, o nömrəyə nə olar yığmayın, ancaq mesaj yazın, qurban olaram sizə, salam yazmayın, salam, hamını salamlanmışıq, qurban olaram sizə, ver yenə, Ramini ver. Əziz dostlar, bax, sizə deyir deyək ki, yəni burada əslində musiqiçilər var, siz görmüşsünüz, bugünləri artıq görürsünüz. Kodu açdıq bugün. Bəli, bugün kodu açdıq və siz musiqiçiləri görürsünüz. Bugün bizim qarşımızda Miray qrupudur və Miray qrupu ansamblı çox qəşək görürsünüz, maşallah, yəni maraqlıdır. İndi qoy görək bugün nə olacaq, mən istəyərdim sən təqdim edəsən. Dostum çox təs-təs baxdı ya. Skrip qeyfat. Mikrofon buyur. İlk öncə ekran qarşısında oturan tamaşaçıları salamlayıram. Bəli, düz edirsiniz, heyr olmalı.
təqdim eləmək onlardan sağ olun. Əlbəttə, mən ona yaxınlaşmam əslində. O dənişlidir. Qarmonda Elcün qardaşımız. Gözəl. Qarmonda. Bir şey eləyə bilərdən, ridi-ridi-ridi, amma ev yox, gecdi ta. Ondan sonra tarda. Məncə dostunu, Rəsul qardaşımız. Özü də təmiz tanımır deyilsən hələ. Ha, tam tanımır. Ağırdan biri qardaşımız, Vüqar qardaşımız, Sinizatırda, müşahid Sinizatırda. Ramin qardaşımız. Adaşır, çox gözəl. Nağaranı təqdim elədi. Çox nağaranı təqdim elədi. Həsas nağaradır ya, yəni bu ruxsaçlar bilirsən, daha başqa aləmdir. Onlara həmişə dəstək olmalı. Sağ olun qardaşlar, xoş gəlmişsiniz. İnşallah saat 8-ə qədər biz bir yerdəyik. Ola bilə uzansın. Və Rambo durumları eşidək Allah qoysa. Yaxşı, birinci mağazı yaxşıydı. Otur da, dayı, otur. Qulaq asə, bu yalanları cəmaata dedik. Yalanlar deməliyə, mövzunu dedik. Nə qeyri-adi yalanları eşidimsən? Məndə var yalanlar, onu mən birazdan istəyirəm. Özün danışırsan onları, yoxsa yazmısan? Yox, ümumi topladığım yalanlardan. Özüm danışdığımda sonda deyəcəm. Hələ bir sonuncu bir sözüm də var. Bəlkə deyirəm, qonağımızı çağıraq. Çağıraq. Dəvət eləyək. O qonağımızdır, o bizim dostumuzdur. O bizim qardaşımızdır, o bizim böyük qardaşımızdır. İş axtarı bu. Bu günləri həmişə olduğu kimi, dostlar, dəyərli qonağımız var. Hamının sevimlisi, hamının üzünü güldürən, illərdir seriallarla, obrazlarıyla hamının üzündə gülüş yaradan Elmətin Cəfərov! Xoş gördük, hər birinizi. Xeyr olsun. Mən bu cəmini hədiyə aldım sizə. Niyə? Arzulayıram ki, siz... Üçünüzün bax bu gəmisi həmişə okyanda yesin, heç vaxt... Bu yana gəlməsin. Torpağa çıxamayasın. Yaxşı mı dedim? Sən bizə suda qalmağa arzulaysan. Çox sağ ol. Elmətin, onu təzə yerinə qoyarsın. Üzr istəyirəm. Buyurun, qardaşım. Və yenidən dəvət edirəm. Elmətin Cəfərov. Xoş gördük, xoş gördük. Gəl, gəl, gəl. Buyurun, əyləşdirdim. Hansı verilişdə öz soundtrack-dünlə gəlmişdim? O, mənim soundtrack-im deyil. Əslində, o idi. Tam tuturdu. Yox, ümumiyyətlə, Bacanlar serialının soundtrack-di. Burada Ramin varsa, elə ona da aiddi o soundtrack. Məcid varsa, ona da. Səndən başqa mı olub, qadarlar? Valla, iki nəfər idilər, oldular üç nəfər. Üçü də mənə heç vaxt heç yeri çəkməyiblər və inanıram ki, bundan sonra da çəkməyəcəklər. Sən necə də uzaq görənsən? Bəli. Mən bilirəm, sən üzvə baxan kimi mən bilirəm. Bəlkə də Elmətdin mənə çəkmək istəyir, sən qoymamsan. Elmətdin, bugünkü qardaş, əvvələ xoş gəlmişsən. Amma əməl başa bəl bilirsən. Elmətdin, əvvələ xoş gəlmişsən. Biz bilirik ki, sən illərləndir. Bizim, belə deyək, bu yumor sahəsində, serial sahəsində, film sahəsində böyük əziyyətlərin var. Çox əziyyətlər çəkmişsən və bu barədə danışacaq sənə söhbət eləyəcəyik. Amma mövzumuz isə bugün yalanlardır. Yəni, sən özün, mən sifətindən görəm, yalan danışan adama çox oxşuyursan. Və bir sənə işləyən bir aktör kimi. Ya, bugün sənə danışılan yalanlar ola bilər, sənin danışdığın yalanlar ola bilər, amma... Sonra bir maraqlı qutarsın da bu yalanları. Belə, mövzunu indi eşitim, amma yadıma düşənlərə danışasam. Danışarıq, inşallah. Elmətin, təbrik edirsən serialının yenidən ikinci sezona gəlməsi bu... Çox sağ olun. Böyük ehtimalla ikinci sezon başlamayacaq deyin, ehtimalla. Yəni, belə, ona görə təbrik edirsiniz, yoxsa... Yox ki, sən özün təzə gəlmişsən ora. Yox uydun nə qədərsə. Hə, hə, mən iki, üç il idi seriala... Ailəmin serialından sonra çəkilmədin. Çəkilmədim. Məcidlə çəkiləndən sonra əhd elədim də bir də çəkilməyəcəm. Amma sonra yadıma düşüb, mən dedim, məcidlə çəkilməyəcəm. Elə demişdim. Elə serial demişkən, əziz dostlar, keçirik reklamlara. Bir dəqiqə reklamımız var. Reklamdan bir dəqiqəyə, bir dəqiqədən sonra qayıdırıq. Yaxşı, davam edin. Bəli, reklamlar bitdi. Növbəti sponsorlarımız haqqında bir neçə dəqiqədən sonra məlumat verəcəm. Məncə bir neçə aydan sonra məlumat verəcəm. Bir neçə aydan sonra məlumat verəcəm sponsorlar haqqında. Elmətdin, bu günləri qarşında görürsən vərəqlərimiz var. Sənin haqqında bir Wikipedia düzəltmişik. Təşəkkür edin. Bəli. Sən öz Wikipedia-n var, əlavə eləyərim. Çox sevindi. Burada, misal üçün, ola bilər ki, elə məlumat var ki, sənin öz Wikipedia-n da yoxdur. Buradan xoşva gələn olsa apar oraya. Tamam. Halallıq. Deməli, sual verdikcən, birinci suala o birdə üç dənədir.
o üç dənədən birinci ötürürsən. Olur zəndi gibi. Bu iki dənədən təsadüfü bir vikipediya. Özün seçirsən sonluqlarını. Vikipediya mən başlayıram, sonluqlarını özün seçirsən. Ki sonra dava qırmızı. Məlum aşı işləmişsiniz. Bu iyi bana. Bana Allah qurum. Bu biraz eşitləsəz tamam olan qalan sponsorunuza qaçacaq. Verim yani Allah qurum onu. Bizdən tutmuşuq. Deməli, əziz dostlar, məlumatı verirəm, sonra keçirik, Elməddin özü tamamlasın. Elməddin Misiroğlu Cəfərov 1981-ci il yanvarın 1-i dünyaya gəlib. Bəli. 42 yaşı var. Bir gün tez dünyaya gəlsəydi, bir yaş qoca olacaqdı. Yaşıdlarından çox seçilirdi. Diqqətlə baxsanız, niyəsini bilərsiniz. Uşaqlıqda... uşaqlıqda... Birincidən. Üçündən birinci oxu. Üçündən birinci seç, özün oxu. İkini yurtdum. Uşaqlıqda. Uşaqlıqda. Şirin olmağa çox yaxın olubdu. Yaxın idi, ne? Bir tiş. Biraz. Bir attım. Şirin uşaq olmuşsan, ümumiyyətlə. Elmədinin yaxın olmuşsan. Elmədinin bacaraqlarda bir dənə cümləsi var. Ya deyərəm birazdan o şey. Tanışlar, yadıma düşür deyərdim. Yadımdan düşür. Hə, Şirin barədə. Ağlıyam, qəşəyəm. Mama balası yap deyir. İkinci məlumatımız. Dostları onun... Pul salmadıkları toyda, toyları aparıcı kimi aparırlar. Hə, belə, aparıcı kimi getirəm, amma bu başıma gəlibdir. Aparırlar, O vaxtı, təbii ki, çox genç danışmayacağım və kim olduğunu da demək istəmirəm, adını qətiyyən çəkməyəcəm. Mən toya gedirdim, bəzən toya tez çıxırdım, toydan tez çıxırdım, elə kollektifindən falan dostlarımızın toyunda. Pulu bir nəfər vardı, dostlarımdan birinə verdim ki, mənim yerimə sağlarsan toya. Bir müddətdən sonra, bir neçə toydan sonra şikayətlər yaldı ki, nəcəb sən 50 manat yazıldın, nəcəb filan. Birinci Vüsal dedi, səs rejissorumuz Vüsal. O da deyər. Dedi, mənə çox qəribə yaldı ki, necə mən də həmin dostuma dedim ki, bəs mən misal üçün də, yəni misal üçün güclü yazılmışamsa, vermişdim sənə əl, ay Allah anlıq yadımdan çıxıb filan bir ama sonra bir neçə belə şey oldu, sonra Müşfiq. Hə, toyunda mən tez çıxmadım. Mən pulu yazılanda dedi ki, müəllim, sən bir qırağa dur, özüm sənə özünə pulu yazacağım. Puluma ver, mən özüm. Tamam, yaxşı. Mən müsahibə verdim, o da pulu yazıldı. Üstünə iki gün sonra film təqdimatında Müşfiqlə rastlaşdıq. Dedim, mən sən nə əcəb elə pul yazılmışsan? Dedim, necə yəni mən elə, nəhtər o? Kim? Yəni, bu sağ oldu, yoxsa? Dedi, yox, yəni sən çox yazılmamışsan, filan qədər yazılmışsan. Tərsdən də yanımdaydı həmin dostum. Dedi ki, necənim o səndən çox yazılıb? Sən onu qədər deyirsən. Böyle çıngın baxdım, bir bax. Ay Allah, adlar səhv yazmışam. Dedim ki, hərə sən özündən altında mənim adlarına səhv yazılmışam. Bir bax, belə bir... Mən fikirləşdim ki, toya pul yazılmayla bağlı. Müsahibə verəndə... O yanındadır, o dost. İndi yox, indi yox. Müsahibə verəndə o kameraya düşsəydi, daha bomba olar deyə. Dostumun dostuydu, bəli. Misal üçün, 100 vermişsən, kameraya düşüb, sonra müsahibədə görmüşsən ki, 50 salırmış orada daha. Yox, yox, valla, mən ümumiyyətlə xəbərim olmayıbdı. Belə bir... Və Elməddinin adından kimin toyunda 50 manat varsa, həmin dostumuzu axtarıb tapın, 50 zonundadır. Yəni, ala bilərsiniz dala. Növbəti məlumatımız. Elməddin Cəfərov boş vaxtlarında... Serial çəyir, düz tapıldı. Bildiyim boş vaxtlarda serial çəyirəm. Nəhərdə serialçılıqdır. Bildiyim serialçılıqdır. Serialçılıqdır. Boş vaxtlarında serialçılıqdır, serialçılıqdır. Var futbol, bizdə futbolçuluqdur da, Allah qurban olun. Bol yox, futbolçuluqdur, amma o gün sağ olun. Bizdən serialçılıqdır. Bizdən uruduzduq da, yəni. Ayo, Allah qurban olun. Futbolçuluqdan çıxmışdıq az qala o gün. Eybi yox, növbəti. Mən səbirsə, o şeyin vura bilmədiyi top var, onu Lübonu gətirib vura bilməz. Tural Bayramov. Orada ümumiyyətlə bir kişidən, yox, Tural ola bilər həyəcan falan oldu, ondan əvvəl qol vurdu, ona bir şey demir. Amma ortada bir nisən məqam oldu ki, bax, oyuncumuz, rəqib komandanın oyuncusu yanı topa out atırdı. Pasitanı səhv atırdı. Mən o fərq nədir, Allah mən səhv atacaq. Mən oynatsınlar da, qardaq. Mən də əyir atıram da. Mən də qol vuramıram, mən də düz pas atamıram. Bir də görsən. Mən niyə oynatmırlar onu? Onun qədər biz hamımız pis oynaya bilirik. Bəlkə inək mən onunla da çalışaram.
Həm pis oynayır. Bəlkə də, bəlkə də. Mən də pis oynayıram, o da oynayır. Mən tənqid eləmirəm, mən haqqım yeldiyini hiss edirəm. Bildiyin, mən o qardaşımın mövqeyində, o da 20 dəqiqədən sonra yoruldu, mən də 20 dəqiqə yoruldu. Özür, məncə ona verilən pulun yarısı da sənə verilsin, onu eləyərsən. Niyə bu hamısı eləsin? Mənə zəhlə sizdə kəsməyəm eləyəm. Amma bir dənə bir şey var da. Yarısı verilsin. O, deyir, dava qırağdan çox asan görünür də. Mən həmişə uşaq vaxtı evdə oturanda baxırdım ki, atam futbola baxırdı. Misal üçün deyirəm də, Messi'nin topu vura bilməyəndə atam deyir ki, mən olsaydım vurardım. Ay, sən olmayacaqsan da orada, olmamsan. Ona qoy, rahat deysin. Çox rahat görünür. Mən atanı tanımıram, bir şey deyə bilməyəcəm. Mən də vura bilməyəcəm deyir. Tanımıram. Allah üçün canı sağ olasın, mən ona görə... Onsa baxmır beni, şəlahat sözü. Ay, nə yalanla qoyayım. Növbəti məlumatımız. Elməddin Cəfərovun əlavə bacarıqları var. Misal üçün... Sağ ayağını belə boynuna belə keçə bilirəm. Bunu bacarırım, hə. Aktörlər maaş istəyəndə ağlaya bilir. Yox, əslində tam da hönkürmürəm, amma... Burada olsun yerə. Bura sıxılır. Sızılca olur. Kənan Əməmin filmlərində, bəzi filmlərində o ağlamaq lazım olanda o yaş gəlir, yox. Elmədində də o yaşdan gəlir, belə. Kənan özə o fikir vermişsiniz də, onu belə fəxrləndirir ki, mən filmlərimdə özüm ağlayıram. Yəni, kim ağlamalıdır? Onu dəvət eləmiş, gəlsin də. Yox, olur da. Əvvəlki filmlərində başqa zam çağırıb ağladırdı. Dublörü var da ağlamak. Xeyr olsun, Kənan yeni bir serialı yayıma çıxıb. Vaxtımız ona görə rahat özür deyə bilirəm. Öpürəm, uğurlu olsun Kənan. Min şükür. Yəni, mən həqiqətən Kənan nəyini sevirəm. Ha, klip çəkdilər, dedim, mən də klip çəkənəm. Ha, dedilər, kino, mən də kino sevirəm. Serial, serial, komediya, komediya. Hər yerdə var, Allah qurban. Biz sabahdan Kənan kubik daşmaq üçün başlayırıq. Bir də görsən, bir həftədən sonra... Səhər cənab video çəkib ki, kariyerdədir. Bir həftədən sonra görürsən ki, Tural Bayramovu yerində oynayır da, Kənan eyni mövqədə. Eliyər. Deməli, növbəti məlumatımız, Elməddin Cəfərovun ən böyük arzusu. Ver bunu götürmədən. Tam samimi deyim. Fərdan konsertinə gedib, konsertdə yarım çox durub getmək. Arzudur mu bu? Ya, babamın deyim, tam sən. Bunu eləmişəm. Bu arzu deyil. Bu yaxınlarda həqiqətən bir tədbir vardı. Fərda çıxış eləcəkdi. Fərdan çıxışdan görə yetmişdim. Valla tədbir o qədər usandı ki, Fərda deyir ki, mən sənin çıxışını göstəmirəm. Üzürü, sən işim var. Fərdadan başqa almaya baxdın. Amma Allah şahiddi ki, o qədər olubdu ki, elə bir tədbirlər arzuma çevirilir ki, buradan çıxım gedim. Tam odur. Sən də çağırmışsın, sən mən çağırmışsın, gözün də məndədir. Özdə birinci sıradan yer verirlər, oxuyanda da baxır, ürəng də sıxılır, yalan oynayırsan, həy, tam da çatmır. Yalanda telefonu verirsiniz. Amma çox olub, belə bir şey olub təyətində. Fərda ilə bu yaxınlarda oldu. Fərdan, özünü də təbrik edirik. Fərda bu yaxınlarda özü üçün əlavə bir biznes kimi bir klub açıb. Elə orada da stand-up-lar olur. Bir təəssüf ki, adını çəkə bilmirik. Elməddin də məncə olub orada qonaq kimi. Mən özüm də həm çıxış edəmişəm orada, həm qonaq kimi olmuşam. Adamı hipnoz eləyirlər. Sörtülü. Niyə? Bütün çəkilsin. Adın dedik. O stand-up-da olur. İstəkən demişkən, bir gün istəkən götürüm. Belə periqod olur. İstəkən demişkən. Və sonda Elməddin Cəfərov hal-hazırda... Ala, şimdi. Bir konsert yumurtaya çonağa çəkilirəm. Səhər, hə? Yəni, pes yəni. Burada kanalın rəhbərliyinə deyirəm, bax, bu adamlar işləmir. Üç variant adından bir variantı üç dəvə yazırlar müəllim. Qoyurlar bura, siz də alladılır, siz də deyirsiniz ki, yaman işlədilər, bunlar normal maaş verir. Ən axırda tutdu ya, Elməddin onu. Əlləşirəm, mən birini çıxardım üçün, çamsarıyım, qoçumda oxuyum. Tək danışda. Wikipedia-ndan xoşma gələn oldu, yəni əlavə eləmək istəyirsiniz. Hamısı uyğun gəldi. Açıq danışda. Hamısı uyğun gəldi. O da yazılmayan, həqiqə Wikipedia-da yazılmayan məlumatların əsəriyyəti burada var idi, həqiqədir. Çox yaxın idi. Biraz pul versinlər Wikipedia-da işləyərəmək. Elməddin, olub ki, misal üçün, hansısa bir filmdə, serialda çəkilmişsən, pul əvəzində nəsə almışsan? Olub. Xeyr dua almışam. Nə almışam? Xeyr dua. Gələcək. Növbəti toya təklif almışam. Bir qardaşımızın serialıydı, mən də dəvət elədi. Bir qardaşımız orada başroldu, göz tökürdü, Allah qorban olum. Aha, çox uzaq etmə.
Dəvət, hə, xeyir aldım, tutdum, getdim. Bir de növbəti toya pulsuz çıxış aldım. İndi bax, o həmin o qaqaş qardaş var idi ya, hansı ki o serialına çəkilmişdi, xeyir dua vermişdi. O sənin serialına gəlib çəkəndə sən xeyir duanı qaytardın ona, yoxsa? Yo, indi yadıma düşürüm, elə mən həmişə ona xeyir dua vermişəm. Bir çətəmə xeyir dua, ya. Çox yersiz zavid, üzr istəyirəm, mən üzr istəyirəm. Doğru Elif sənin haqqındır, çünki mən onu onda və xeyir duana yola salmışam. O mənim bir də var, amma mən dilə gətirdim, üzr istəyirəm. Yəqin ki, eşidir bizi buradan. İnşallah ki, eşidir. Yazanlarımız var. O momenti kəsərik. Uzun yazırlar, onu öyrə oxuyuram ki, bir dənə bunu bir redaktə edeyim. Nömrəsini yazır, ya, burada oturur. Oxu bir dənə görək, nə var orada? Bir nəvər yazıb ki, bax, məsəl üçün bir tamaşaçı yazıb ki, bunu sonunu səsləndirməyəcəm, amma yazıb İmişli rayonunun Cavadxanlı kəndinin sakini Murad yazıb bunu. Deyir, ömrümdə bir dəfə yalan danışmışam, atama yalandan dedim ki, inəyi satmışam, ürəyi partladı ki. İki yazıb ki. Əgər bu doğruda beləsə, Allah rəhmət eləsə, bu gülməli döyür. Yəni, gülmək lazım döyür idi əslində, amma bu gör necə yalan olubsa, kişinin bəlkə də bir dənə inəyi var imiş, əziyyətlə böyüdüb, oğula bax. Bir də bizdə olan yalanlar var, mən biraz yazıb, bir 30 dənə var, hə. Qoymuşam buraya, çox güman ki, hamınız onu eşitmişsiniz. Ən şirin yalanlar da, yəni daha doğrusu cümlələr, o da 90% yalandır. Məsələn, əs qurbandır sənə. Hə, bunu demək, o bunu demək, sağ qurbandır. Hə, mən bir-iki dəfə o sözə inanmışam, hə, dirəşib istəmişəm, sonra deyə, vay, qurban dedim, nə olur, hə? Bir dəfə, valla əlimdən gənən elədim. Hə, o da, hə. Bir dəfə, Allah qeyri, indi səndən eşitdim, baba, yəni. Hə, bunu da səndən eşitdim, hə. Uzağı 10 günə qaytaracam. Bu, ən popülərlərdən. Ən piki odur. Hə, hə. Səndən eşitdim, mən də arada işlədirəm, tam səmiyyətindən boyunmaram, hə, arada mən deyiləyim. Keçir ama 10 günü də, yəni. Yox, 10 günü yox, səndən eşitdim sözünü. Hə, səndən eşitdim. O, nə haqda, indi məcid yeni bir şey kimi danışır, mən də, ah, səndən eşitdim, O, həmin adam da özü də bilir, sən o yalanlar edirsən. Bir də gəlin qaynanan münasibətdə, o mənim gəlinim deyir ki, qızımdır. İlk üç gündə. Sən Allah keçir və heç yaxşı olmadı. Heç yaxşı olmadı sözü hər bir ailədə işlənir. Qapının qabağında qadınlar ki, söhbət edir, eləyir, bir saat. Bir saatdan sonra demək istəyir ki, get, amma deyir, keç səhər də heç yaxşı olmadı, o yox, gedirəm. O, əslində, heç yaxşı olmadı, keç səhər sözü o demək ki, qırıl, gedir. Onun ən qeyri səmimisi, o, bir də görürsən, gecə hansısa dostun səhə maşınla götürür, qapıda düşürdü. Ona deyirsən, gecə ki, də qalxaq bir dənə çay içək. Yəni, o kimsə qalxıb indiyə kimi görürsən, içək bu çayı. O, qeyri səmimi olduğu çox bilinir ki, o, mən tözsüz eləyirəm. Çox qeyri səmimi deyə o. Üzür istəyirəm, ha. Kişiyə salam deyərsən. Bəzən bunu, indi düzdə, hamıya aid deyil, bəzən deyirləri, sən mən böyük qardaşım sadır. Var bir dəndə deyir, az o qədər istiyan olub ki, getmədim. 5 dəqiqə çatıram. Bu, Bakı şəhərinin ən popülər sözləri. Elmədən o hansı filmdə idi? 5 dəqiqə çatıram. Yarım saat ki. Okey, amma təh başda yox, deyərəm ki, bunu işlətməyən adam bəlkə də... Çox yerdə var. 3 nəfər olar, hə. Azərbaycanda ən popülər söz. 5 dəqiqə çatırım. Niyə? Mən getdim Gəncəyə. Toy filmində, 15 dəqiqə çatırım. Getdim Gəncəyə, dostlar çatırsam, dedim, hə, 5 dəqiqə, həqiqətən də 5 dəqiqə çatdım. Probka yox, sakitim. Hə, Gəncəsdə. Hə, 5 dəqiqə, 5 dəqiqə də çatdım. Sonra bir dənə də qeyri səmimisi var, bilməm, yazmışsan ora ya, bir dənə söz var, deyir ki, filan kəs yağımdadır, deyir, salam deyərsən, deyir, o da salam deyir, demir amma. O adam heç vaxt salam demir. Onu da çox eləmişəm, o da bilməyəm. Sən qardaşsan. Mən təqdir eləmək üçün. Yox. Sən haqqında Raminə məlumat verir. İçədə bir növərə burada dedim sən qardaşsan, amma suyunu deyirəm. Mürsəl, necəsən? Bir də var, taksi sürdüyümə baxma, 2 diplomum var, Nardaranda da villa, məsəl üçün. Yox, mən onu dəqiqləşdirdim, bir növər o vaxt taksiyə gedirdim, həqiq 3 diplomum Nardaranda da villası var idi. Getdi, göstərdi, o üstə qutardı o söhbət mənim üçün. Qıraqdan ki, nəsə bir villa göstərir, sən də inandın, ya, elmədin. Gördün, bax, sadə löfsən, elmədin. Yol üstü, yol üstü. Yol üstü Zabrata girdim, getdim Nərdarandan qayıtdım. Sovet dağılanda bankda 3 evin pulu batdı. Onu çox adam deyir, hə. Amma yox, batıranlar da çox olur. Papam hələ də o söz deyir. Papıya buradan salam göndər. Nəsə də bancamı ümrəzi seləmişik, dedilər sözündə adınızı qəpik dolmuyor. Atam məni deyəcən inandırıb, bilməm doğrudur yalandan. Atam deyib ki, mənə o vaxtı 40 sot torpaq verdilər, götürmədim.
Mərdəkandan 40 sot torpaq verib, atam götürməyib. 500 min pul. Bax, buradan üstü atama tutub deyirəm. Bax, bunun atası son deyib. Sən də dedin masazırdan, yatın atayım. Allah'ın da olsun, bak. Allah'ın da olsun. Deyil. Yaməddin kiçik qardaşım, Allah şahidi. Üçümüzü yanında deyir ki, ya, ben masazırdan gələr atayım. Niyə yatmadın atayım? İndi o... Tam da o deyil. Aynı deyilsə şübhəli gəlir. Heç şübhə torpaq son vermiyor. Niyə masazırdan adama torpaq? Deyəndə də deyirlər ki, o vaxt torpağın o qədər qiyməti yox idi axı. Bir də belə var deyir. Valla bunu 5 dəqiqə qabaq deyərdim. Səndən 5 dəqiqə qabaq verdim ki. Hə. Bunu dünən deyərdim. Həmişə oldu. Borca pul istəyəndə. Hə. Eləmişəm. Hə. Bir də yerə var. Mən bir də mənim psixiyatrım var. Hörmətinə sözün varsa rahat deyir. Ya ya. Sənin telefonla bu da yaxşı deyir ki, mən bir psixiyatrım var. Hamıya inanıram. Bax, mən elə saf bakam ki. Tam sən deyim o sözü işlətmə. 10 ildir artıq işlətmirsən. Ha yox, yəni hə. Ha. Ümumiyyətlə, əlifamda da yox idi. Mənim niyə elə psixiyatrım olsun ki? Əslində, yaxşı xasın. Mən sən tənqid eləməyə dəvət eləməmişim. Hər şey oturur, dedikləri hansı? Sən özünü bada qoysan, elmədim, çox vacib. Adam üstünə götürür də, neynəsin? Bir də var, toylara aiddir, deyir ki, səni mən toya pula görə çağırmamışam ki. Çağırdın 50-60 manat da, yalan danışmayaq. Sonra toydan sonra da olur, görürsən, deyim, mən niyə çağırmamışdın toya? Gör əmsi bunun toyunda neyini. Hə, bax, onu çox demişəm. O toylarda yetməmişəm belə. Deyirəm, mən o deyirəm, da gəlməyəcəm. İştirak eləməyəcəm. Gör, neyinəcəm çəkilişim, o proyektlər düzəldəcəm. Yoxa çıxacaqam son toyunda. O, belə yoxa çıxmaq indi. Bir də görsəm, bir nəfər kimsə bir qadınlardan qonaq gəlir. İndi ev yiyəsini, yeməyini tərifləmək üçün deyirik. Elə belə deyirəm, veriliş nədər maraqlı gəlsin. Üçümüzdən başqa heç musikusunlar tavşasını görürsün. Allah qırma. Burada nədirsə, burada oturma səs getmir. Nədirsə? Burada şüşə var, görünmür. Hə, zəng eləmsən, valla eşitməmişəm. Bu dəqiqə belə şeylər də var. Var səndə elə bir şey? Bu dəqiqə döndüm, belə biraz bundan əvvəl. O olur da, o yalan döyür axı. Telefon zarətkədə idi. Bir də Elməddinin, bax, bunu konkret sənə deyirəm, Elməddin. Mən səni düşünməm, amma burada bir yalan var. Mənim pulumu nə vaxt verir? Yox, yox, yox. Burada deyir ki, mənim papam evə pulu meşoqla gətirirdi. Sən elə söz deyibsən də, yox. Belə meşoqla gətirdən də meşoqla nəsə gətirdi. İndi soracaq, o nə idi? Deyir, pul idi, nəm nə idi? Sonra da çarxıb zoğal olaraq. Abi, əslində yaxşı elə də deyirdi. Aramızda bir münasibət yarandı ata ilə ki, yəni çox istəyirdi ki, çoxlu pul qazan. İndi o meşoqla gələn pul idi, ya ot idi, nə biləm, peyin idi. Amma bir dəfə Fərdə yaxşı danışmışdı. O Elməddinin qonşusu gəlmişdi, hə? Meşoğun içindən bir dənə hədiyə gətirmişdi hamıya. Şuba gətirmişdi. Bir tane şuba, bir de şey, burlok. Şuba kimiydi, burlok kimiydi? Ya, danış da. Şubanın özünü alıp, Allah'ın da olsun. Üç ildən sonra bir dostumuzun atası, üç il Rusiyadadı, qəpik yollamıyordu. Üç ildən sonra gəldi, iki dənə portfel bilmirəm, bilirsiniz nədir? Portfel. İki dənə portfelinlə Qatardan düşdü. Gözlər dolu falan ki, üç ildə eləmədiklər borç yoxdur, yeməyə şübəyə ki, amma ata gələcək, ata da iki dənə var. Bir dənə portfel o qədər ağırdı ki, 3-4 nəfər köməkləşdi. Xışılıyır, xışılıyır, bilmirik. Maraq öldürüm. Bir amma quş kimi də onu da özü götürdüm. Gəldirdi. Birinci buna ki, bunu özümə elə orada geyinirdim. Bəs Sibirdə. Tulup. Tulup bilirsiniz nədir? Şuba deyil. Tulup da. Şuba iki tərəfli də şuba. Girişində yaşar. O nə gətir başı gəncəyə bilmirik. Orada geyinin. Qar da yağmır. İkinci nədir? İkinci portfel açdıq. Ağzına ki bir şey. Burlok. Bir blok, burlok. Pul mu? Puldu da mı? Sen ne kadar pul verdin bana? Üçünden sonra bir portfel burlokla yatayım. Ve aziz tamaşaçılar. Balıcı burada satın pul eləyin ha təzdən. Hala yani. Elə burlokdan söhbət düşmüşkən aziz dostlar. Keçirik reklamlara. Reklamdan dərhal sonra qayıdırıq. Oyunlarımız, maraqlı söhbətimiz davam eləyəcəkdir. Kız sevdim nargilə, tuttum şirin dilə, dedim gələh deyiliyək, canım dedi belə, sevmirəm, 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 yox, yox, yox. Qanalıyım mən anım, başına dolanım, durulum bulanım, ay kız, ay kız. Qanalıyım mən anım, başına dolanım, durulum bulanım, ay kız, ay kız. Eşk olsun! Əla, əla. Sən
Sağ ol Ülvi. Yaxşıdır. Ama belə deyim də, yani Ülvi aslında toya gedir. Yani, toya gediləsə adamdır. Belə tək 1000 manata, üçü bir yerdə 450 manata. Baxma da. Bunları da zanlamaq lazımdır. Mən tamaşaçılarım bir daha nəzərinə çatdırım mövzumuzu. Yəni yeni qoşulan tamaşaçılara demək istəyirəm ki, kimə yalan danışmışsınız, qeyri-adi yalanlarınızı yazın, biz də səsləndirək. Burada Elmətdir, bir nəfər tamaşaçımız 2899 nömrəsi olan tamaşaçı yazıb ki, Hökməlinin kuruğundan salam. Salam olsun. Kuruğun hansı tərəfini? 21 oktyabr toya çağırıblar rayona. Getmək istəmirəm. Nə yalan danışım? Amma yaxşı adamdır. Xahiş edib ki, Elmətdin cavablandırsın. Buyur Elmətdin. Mən öz başıma gələn bir yalan danışım. Həqiqətən bax. Elə deyiləsin də yəni deyirsən. Yox, bunu eləməzsin. Tam səmimi deyim. Çox pis. Biz elədik. Çox. Yəni, biz onu yaxşı qəbul edirik. Gizlənə bilmir də adam. Yəni, bax belə maşın dayam, ködürəm. Mən elə güclü maşın sürmürəm deyə, maksimum yola diqqətlə baxıram. Sağa baxım, sola baxım, yoluma baxım da. Həm radara düşməyim, həm doğru sürüm. Zəng gəldi. Bir qardaşla da görüşməliydim. Başqa da deyildim. Mən gəlmişəm. 2 gün əslində gəlmişəm. Da indi bu mən yalnız olanda bu yığmışdı. Dedim mən Bakı yanında zəng eləyərəm. Da. Bakı gələndə zəng elədi. 2 gün keçibdi. Mən Bakıdayım. Həqiqətən gəlmişəm. Bu dedi hardasan? Mən dedim Gəncədəyəm. Hələ gəlməmişəm. Dedi nə vaxt gələrsən falan. Yox abi danışa-danışa söndüm ki, böyür-böyürə maçımız durur. Baş istəyirəm bir dəfə. Onun altına girəm. Dedim Allah köməli olsun. Demirəm bir gəlsin dayam. Dedi gəlsin deyə qadır. Amma bura nərim var. Gəncədən gəlsiyə keçdi. Necə oxşuyur. Keçib dodu. Belə eləmədin. Yox, həqiqətən sonra bir az indi gülməyə çada fırlayıram, amma pərt olmuşam. Dedim, nə olar, düşək elə burada bir çay çək, orada bir çay var. Birinci dəfə etki Elmətdin maşını özü gedirdi. Sürək yox. İstəyirdim ki, əriyək yoxa çıxam. Oy da, gəldik. Evdəkilərə salam söylə, gəniz damiyə salam söylə, çox sağ ol, sağ ol qardaşım. Buradan nə yatırımıza da oynayıram. Vay, belə cündüm, sağa baxdım ki, infinity. O da səni dinləndirir, ha. Ha, belə baxmışam. Hər ki, sakitcə durmuşam, donmuşam. Xeylaqdan sonra üçdürdə. Yaxşı o da demir, mən də Gəncədəyəm, yanındayam. Yox, o həqiqə mənə otarır. O məndə olubdur. Yox, o, sən elə sözlər deyir, mən vatar edir, daha çox yalan danışır. Deyilirdi. Həqiqətənim, orada nətərdə hava zor, mən də qoyarım. Hələ belə hava olmuyor, ha. Amma məndə bir dəfə olmuş, Bakıdaydım, dedim ki, 2 günə gedirəm, daha doğrusu gedirəm, 2-3 gün Gəncədə qalacağım. Harası verilişi dəvət edir, nəsə verim, hə, yaxşı. Nəsə getdim Gəncəyə, bir iki gün, üç gündən sonra zəng elədi. Gəlmirsən mi Bakı? Dedim, yox, Gəncədən. Dedi, haradasan? Baxıram, belə ki, birdən burada olar, dedim, Bakıya gəlmişəm, ha. Dedim, gördüm, heç kim yoxdur. Qayıtdım elə vağzal tərəfdən, dedi ki, mən də buradayam. Dedim, mən indi gedirəm yuxarı. Çövlə vağzal tərəfdə. Dəmir vağzal tərəfində. Dedim ki, mən indi yuxarı qalxıram, yəni Hacı Kənd Göygöl tərəfə. Dedir, biz də ora getmək istəyirik. İndi bu mənə birləşir. Qoy, yalanım keçsin, zəng eləyirlər, dayan. Demiş ya, zəng eləyirlər. Bir dənə götürdən nə olar? Götürmə, götürmə, şaxdır, şaxdır, götürmə. Adı boy deyirək, bunun səsini azaldım, deyir. Yəni, elə-elə dedi, mən yaxşı da nə edirsən, gələ bilmirəm də, nə var, mən məcbur oldum səmimi belə də qayıq, amma sağ olsun, sağ olsun. Məncə, həmin dostumuza da demək istəyirəm ki, belə vəziyyətlərə düşmək istəmirsinizsə, yalan danışmayın, elə düzün deyin ki, gəlmək istəmirəm. İşim var, pulum yoxdur, belə rahat deyin. Çünki sonradan bir də görərsiniz, maşın yanlayıb, yanımızdadır, lazımdır. Elmətdin, bir dənə sənəm belə bir oyun oynamaq istəyirik. 2 yaşımız var, oynayacaq. Ya, yaxşı oyundur, biz də baxırıq. Emoji oyunudur. Tamam. Deməli, bildiyimiz smiliklərdən. Məclis də qonaqdır. Bu mənim sevdiyim oyun. Heç biri bilmir. Yox, ümumiyyətlə, Raminə sən aparsan, məclis də deyirəm. İçimiz qonaqdır. Bu dünən yox idi, bu günəli adaptasiyadır. Deməli, bildiyimiz smiliklər var da, WhatsApp-da. Bir həftə özünə tərpar olsun. Hər yerdə stajordan, maşallah. Maşallah, hə. Bəli, smaylilərdir. İsmailiklər. Smaylilər, bəli. O smaylilərindən həmişə biz mahnılar düzəldirdik, mahnıları tapmalıydıq. Bugün müğənni qonağımız olmadığına görə, bugün şov biznesimizdə olan aktyorlar, müğənnilər, onların adlarını smaylilərdən düzəltmişəm. Həla, ağır verilişdən isə redaktor işi gör. Oradakı məntiqlə tapmalısan ki, kimlərin adıdır bu. Gəlsin smaliklərimiz. Ya Allah, kitab, ət, can əti, məscid. Bəli. Məntiq var, yəni sırf həmin söz deyil.
Məsəl üçün, burada gördüyün bir şey nə üçündür, ona nə deyirlər ümumi olaraq? Əslində, birincisi də kömək eləsəz, həm başa düşərəm, həm də növbətləri şeylə. Kitab, məsəl üçün, kitabla insan kitab oxuduqca nə inir? Alim olur. Alim. Sonra nə deyirlər? Savadlı. Savadlı, ziyalı. Ona ümumi nə deyirlər? O akademiyası da var bizdə. Metrosu da var. Elmlər. Açda, o ləri çıx. Elm. Elmət deyil. Elmət deyil. Tapdı. Məntiqi nədir? Məcid, məntiqi nədir? Elm, ət, o da ki, məsid. Məni bu qalmışlığa saldı. Can əti dedi, mən orada can ət. Mən ət demişdim. Elm, ət. Elm, ət, din. Amma can əti, daha olsun. Elbəttir, əslində can ətdir. Tam yorğunçuluq olmuş. Bu can ətdirsə, mən yediyim nədir, onu tutamıram. Növbəti gəlsin. Ay, həb, kim dolluq? Bu kimi gəmidə arıb, beyni xarab olub, ağ nöqtə ilə. Bir də çəkik, axıra qədər görək. Ay. Ay ev. Yox, o günəş 100% o ağ. Necə? Yox, yox, bayla ağdır. Ağdır məyli. Ev. Yox, adı və soyadı. Adı və soyadı. Ağayev, mən tapdım. Aha. İndi ki, getdik görək ağa evlərdən kim var. Faiq ağa ev. Faiqin məntiqi nədir burada? Faiqin. Fa, nota fa. Aha. F, A, fa, cəmi. Yavaş, yavaş. Ağa evi bildik, o ağa evdir. Dört tənəsi qaldı. Yox, o ağa evdir. Beyn də var. Faiq deyil. Faiq deyil. Özüm də qarşıdırdım, deyən görürüm. Ağa evdə bildik, ağa evi Ramin tapıb. Ağa evdir, ağa evdir. Ağa evdir, burası Faiq ağa evdir. Yox. Bunlar səhv düşüb bura, başa düşdüm. Bunlar səhv düşüb, Ezə, sağ ol. Bana not, fa, iqi də ki, həliflə verəməzdim, IQ kimi verdim, Faiq, ağayı. Tapdılar, tapdılar. Olar. Hə, o səhv düşüb, evi. Siz sizdə Allah qurban ol. Bu yəni kəsir. Üçüncü gəlsin. Türkiyə saat 4-də. Babə edir. Türkiyə saat 4-də. Türkan. Haradan bildin? Türk o da saati andı da. Bəli. Məntiqinə quzu çaldı. Ciddi deyilsən. Vallı tapdı. Amma xaiş elə. Sən deyə saat 4-də saat deyə bizi şubur. Qardaş, belə saat çıxdırdı. O məsləhət dağ saqqal döv. 4-4 deyə məni bəyəxtə canətindən zadına saatla baxar. Qoy elmətdən tapsın, tapa bilməsə sistem. Mən imkan ver. Növbəti. Sən deymə heç də. Yaxşı. Növbəti. Sənin gönlünü. Ramin, kömək elə. Rəqqasdır, anadır. Aha. Rəqsanə. Bəli! Qəşək! Qəşək! Tapdı. Bu da ki, Bakılla anaya ana deyirlər axı. Rəqsanə oturur da. Yox, elə yalan dedim. Növbətim. Gülməli. Ana. Gülməli, ana. Dayan, dayan! Rıpul. Vaxt. Aha. Rı. Rıpara. Para. Para. Rıpaşka. Dollar nədir? Hə? Puldur da. Dollar, puldur. Biz görmədiyimiz. Rıpul olmur. Rıpul. Məntiqi var da. Dayan. Gül. Yerdən kömək eləmir. Gülmək. Gülmək. Bax, bu nədir? Gülüş. Bu gülməyə fikir vermiyorum. Orada başqa bir şey də var. Tərridir, tər. Açsaq o. Təranə. Təranə qumral. Yenə imkan vermədiyə. Təranə. Təranə qumrı al. Pulla alırıq axı. Təranə qumral. Alırıq. Mən müdiriyyəti üzmü tuturam. Verilişi ikimiz olsun verilişin adı. İkimiz çox deyə elə bil. Növbəti. Qumbur ala, dolların ala. Bunu alırıq da. Ha, tamam. Onda elə mənim. Növbəti. Mən bildim kimdir o. Cavanşir. Cavanşir. Bəli, tapdı. Var yenə. Aha. Ağa da, həmən bildim. Yox, deyən, deyən, Elmətdin özü tapsın. Mikrofona zəhmət olmasın. Ağ. Bu nədir? Ağadaş ola bilməz. Niyə? Niyə? Çünki ağ daşdan... Ağ, adadaş. Ağ, adadaş. Ağ, adadaş. Ağ, adadaş. Adadır, ada, bu da daş. Ağ, adadaş. Var yenə? Bəli. Gəmi ilə, bu manı deyil, elə mi? Bunu görəm tapa biləcəksiniz. Ən çətin məncə budur. Gəmi, ana, cücə, ə. Burada da söhbət gəmidən getmir. Gəmidə olan nələrdənsə də gedə bilər söhbət. Misal üçün kömək ilə də. Misal üçün o gəmidə də olur. Kayutada. Təyyarədə də olur. Gəmidə olan bir şey. İlluminator. Nə? İlluminator. Nə o var? Pəncərədir də. Yox. Yaxşı. Gəmidə kömək ilə də. Ventilyatorda da olur. Motor. Muhərrikdir. Yox. Motor. Aha. Sakit. Sakit. Həyəcanlanmayın, rahat olun. Pər. Pəri tatdı. Pərvanə. Yox.
Bir daha Van'ı göster daha burada bana. Per, sonra. Per müjde. Arıda ne olabilir? İğne. Per bin binet. Yok. Bir daha Elmettin tapsın bunu. Xahiş edin. Xahiş edin. Elmettin buyur giriş. Bak arı, arı misal için. Arı ne olabilir? Per iğne. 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 Yaxşı. Per iğne. Buyur. Per iğne. Cüce. Biz tanım. Mum da var ya iyi. Ay ben toptum. Ben toptum. Ben toptum. Ben toptum. Ya deyeceğim bir rap artı. Ya bir daha. Rap partiye. Tapmasa değil. Tapmasa değil. Arı. Arın burada ne mentir. Arı. Mum. Permum. Yok. Bak. Permum. Ya bir tane çömeği eləyirəm sənə. Permum. Arı. Her arı. Arı. Ya emmetin koymuyorsam deyəsən. Arı. Arı uçanda neynir? Aysa. Her biz. Permum. Bülbül, bülbül, ha orada bülbüldür. Bülbül oradadır, o bülbül. Şimdi bülbül tapan ben değil mi? Bülbül tapan ben benim. Ha bülbül de. Ona karar ver, ben çalım istiyorum. Ay Allah. Kardeşim. Bir tane rabıda dubuda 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 böyle şey olsun arada. Bitti senin. Perviz bülbüle. Perviz bülbüle. Koş. Dakika. Kapkula. Bak, al. Dayan, aha. Ya Allah. Dəxlisiz. Ay uçan quşlar bir qanat çalın. Yar gələn yoldan bir xəbər alın. Belə. Çox əla. Amma həmişə hazır olsun da. Hazır olsun ki bir də bax Pərviz bülbülə dedi bir dənə tərəf durub durub. Xota yatıb indi. Öyrəşəcəklər. Öyrəşəcəklər ya. Tamam. Ha, yəni rahat olma. Belə bir şey deyim. Bir bəli. Daha, ama bir böyle daha. Bir şey diyeyim. Hakikaten yani işlenmişsin. Kısa tabi. Yani siz o tüzeyle bülbülün arasındaki o bayağı bir şeyden şeyler oldu. WhatsApp düz işlenir. Ha yani bilmiyorum. Kimse yolluyor. Bülbül yok. Yok onları, bunlar ben düzeldirim hamısını. Sadece orada bülbül yok idi WhatsApp'da quş kimi. Serçe var idi. En Pervize en uygunlu düzeni tapdım. Sen zaten orada bülbülü koysaydı maraqlı olmayacaktı. Ha. Yok, bana o vızımız var, sarayım. Arı vız nedir? Neydi o? Perviz bülbülü. Vız. Vız. Mentik var ha, orada, oradan yani, alırsan buradan böyle. Necə, ne dediniz? Mənim reklamla zaten danışmıyor. Əziz tamaşaçılar, keçirik reklamlara. Reklamlardan dərhal sonra yeni oyunlarımız, söhbətimiz devam edir. Hə, ləliş, ayrılmırıq etsərə. Reklam arasında o kadar maraqlı yazılar gəlib ki WhatsApp'a məcid istəyirsən bir şey. Mən birini deyim indi burada. Yuxarıdan aç. Yuxarıdan aç. Onu mən deyirəm. Aa bu WhatsApp işlədə bilməyən adamdır ya. Bu planşeti niyə vermisiniz buna? Aç, oxu. Bunu oxuyun. Hə, yaxşı. Ya da bayaqkini oxuya bilərsən. Bax bu da var, o birisi də var. Bax mən örgədim də bunu. Ağsaqqa sən riqrafqa eləyir kanka. Bunu oxuyun. Hə. Salam, ən böyük yalan bir nəfər məndən pul alıb iş düzəltmək üçün. Artıq 10 aydır nə işim düzəlir, nə də pul qayıdır. Artıq məcburam polisə müraciət edəm. Bu yalan da öyle. Bu nədir sən? Aslan bəyə gəldi. Xayət edirəm bunu üçün. Bir dəyə, mən bunu demək istəyirəm ki. Kami dədiyə, lan bu dram var. Buna amilə yazın, bizə yazmıyor. Buna amilə yazın, bizim belə deyə həmkarımız var. Bizdən öncə amilin verişi başlayır. Ramin də redaktə elədi, tapdı dedi bunu. Bu kimdirsə, bunu taş adamı deyə. Qardaş, heç bir işə, heç bir pulla düzətmirlər, onu deyim bir. Ramil həmin adama deyib ki, bu mesajı yaz bizə, mən efirdə həll eləyəcəm. Bir nəfər bayaq mən oxudum, indi itirdim onu. Bir nəfər bizə Səlyandan yazıb ki, yazıb ən böyük yalan danışan, yəni balıqçılar olurlar. Deyir, üstündə tərəzi zad yoxdur, balığı tutanda tutan ki, beri. Mən bu 2 kilo 300 lira. Amma onlar bilir. Səlyandan Seymur Nadışını təbrik eləyirik. Bir kəsindim şey. Biz onu oxumuruq. Biri də Smalisa da atıb ki, mən siz bunu oxum. Yox, bir nəfər bayaq yazmışdı, onu qaçırdı. Deyir ki, mənə bir nəfər dedi ki, tarlada nə pambıq yığmağa hər kilosunu 1 manat verəcək. Yığdıq, axşam yorğun evə qayıdanda elə mənə 1 kilo pambıq verdi. Yox, yarım kilo pambıq verdi.
yola kazanıb da. Yəni boş yola salmış. Ay elə onu oxuyur Elməhdi. Sən hə çoxdur da getdi. Elməhdi. Sənə belə bir sualım da var ki, bax Təksəbir vaxtı ikən bizim hamımızın sevə-sevə baxdığımız bir proyekt idi. Təksəbirdən kimlər gəldi? Kimlər tanındı? Kimlərin uğuru oldu? Sən oldun. Sağ olsun, belə də. Bunlar yanındaş pavilyonda çəkilişlərim oldu. O pavilyon. Hə. Cavid Gülün pavilyonunda. Bəli. Mənim üçün çox doğmadı bu kanal həqiqətən. Televiziyaya ilk addımlarımı və uzun illərdə bu kanalda çalışmışam. İlk serialımız Ramin yaddımladım. Bir dənə sual vermək. Ailəmiz serialı. Bəli, ailəmiz oğludur. Elmətdin, Bacanafa niyə dağıldı? Ha, yəni, ömrüm sürdü, sualına. Özə mən verirəm, öz sualına. Bir dəfəli de, hamı bilsin. Hədə deyib, dəlli de. Dağılmalıydı. Dağılmaq səhv. Nəsə danışırdım, yadından çıxartdınız. Hə, ilk dəfə burada, bu pavilyonda. Yox, başım bırax, hə. Nars deyiniz. Yaxşı, elə bacanaqlar demişkən, maşallah bacanaqlar, eltilər, nə bilim, qardaşlar filan. Sonra hansı qohum əqraba haqqında serial çəkməyə etmişdirim var? Yox, Bacanaqlar serialı belə adını təsadüfü tapmışıq. Belə təsadüfdən serial adı fikirləşdik. Getdik Dəniz Qırağına, Ramin, Tərlan, mən, Elnur dördümüz yürdük. Dəniz Qırağında gəzirdik. Dəsən Ramin Qırağdadır ya. Dördün əfə, niyə Dəniz Qırağında gəzsin? Yox, qışda, qış soyuq. Öz də qışda. Fikirləşirdik, beynimiz şişmişdi, geriyirdi filan. Mən təsadüfən orada. Adı tapdıq, onu da tapdıq. Dənizdə nə var idi o bacanaqları tapdıq? Yox, bax, deyim. Bəzən parka gedirdi, bəzən. Amma oturaq kabinetdə senaristin beyni o qədər işləmir. Hərəkət eləyəndə, amma həmişə də oturub orada. Yeni məkanda, axır-axır sonra oturduq. Gəzib ora gəlir. Hə, amma orada tapmışıq bacanaqlar adını. Min şükür, çox uğurlu oldu. Mən çox adam bilmir bunu, amma buradan deyim. Uzun müddət serialımızın redaktor Ramin idi. Tamşaslar bunu bilmirdi. Mən gəlirdim, səhərə kimi serialını yazırdıq. Twitter-a başqa hamının adını yazırdıq. Hamın da əziyyat vardı zaten. İmprovizələr deyirdilər filan bir man. Amma kezi səhərə kimi uzun illər yazırdıq. Amma heç vaxt Raminin və mənim adımı sənəsi kimi yazmırdıq. İndi biraz nostalgiya kimi danışdım. Çünki orada elə bir uğurlu. Ramin redaktor olub, nəcə uğurlu olub o proyekt? Ha, bax, indi mən bu verilişdə bəyəkdən olub ki. 2 il bacanaqlar senarisində mən də olmuşam, bir yerdə işləmişim. Sən də oturub orada çay içmişsən, o başqa şey. O heç də qıqam. Ailəmiz? Ailəmiz serialı. Ailəmiz serialında da redaktor olub. Amma uğurlu olmadı. Bu olan ilə bağladı. O serial məcidə qarar olub. Məcid idi redaktor. Çünki sən serialların ən azı 2 il, 3 il gedirdi. Yox, belə deyim, yox. Ailəmiz yaxşı idi ki, 2 il. Mən durumu deyim, 2 il oldu. Hamı elə bilir, mən çox uğurlu adamam filan. Mən Azərbaycanda prodüser kimi deyirəm. Mən deyə bir şey yoxdur, hamı nəziyyət olub. Tamam, o prodüserində bir nə var, nə adı varsa, o mənəmsə. Azərbaycanda ən uzun ömrü serialda çəkən komandanın prodüseri mən olmuşam. Ən qısa ömürlü serialda, ən uğursunda, ən uğursuzluğunda. Yəni, maşallah, başa-başa edin əmə. 3 ay. 13 bölümlük Leyla Məzun serialı. 12 bölümlük kişi sözü olur. 12 rekordumuz da var. 10 il olan qız atası da var. Bacanaqlar var. Bu sezon. Amma 3 aylıq olan serialımız da olubdu. Yəni, illa da uğur deyil. Hər ikisini çox yaşamışam. Uğurun nə olduğunu çox görmüşəm. Ən uğursuz da görmüşəm. Əlbəttə, doğrudan mənə niyə çəkmək sən deyəcək seriala? Bu, bütün həyatımı izləyib. Azərbaycanda ən çox satılan filmə də mən çəkilmişəm. Satışa çıxmayan filmdə də olmuş. Qara gözdən gedir söhbət, yoxsa? Yox, Qara göz filmi. Ən gözəl filmlərdən biri. Çəkildiyim ən yaxşı filmi idi, ən az satılan filmi. Mənim üçün Elməttinin ən pik işi, yəni də indiyə kimi Elməttinin bütün işlərinə baxmışam. Yəni, yenə də deyirəm də, əvvəldən. Qara göz rolundakı, yəni filmindəki rolunu mənim fikrimcə, Azərbaycanda heç bir aktor o obrazı oynayamaz Elməttin. Mən satılmadı. Mən belə deyərdim. Çünki bizdə yaxşı işlər nə çatmır, bax. Bizdə, məsələn, mən özüm də film çəkirəm, sən də film çəkirsən, serial çəksən. Nə çatmır ki, satılsın. Mən bir şey deyim. Bax, valla, mən bir şey deyirəm. Həmişə öz komandamızda izləsə deyirəm. Uğursuzluğun nə olduğunu məndən soruq, mən deyə bilərəm. Uğurun, amma tərifi mən bilmirəm. Uğurun nə olduğunu bilmirəm. Mən uğuru, sadəcə sonra uğursuzluqları, səhvləri nə olduğunu bilə bilirəm. Ən böyük problemi də odur ki, mən setə girəndə o qədər səhvlərin hamısını görəm. Burada bu var, burada bu var, birazdan bu düşəcək filan bir iman. Hamı deyir ki, sən gərginlik versən. Mən deyirəm, gərginlik verməyəm, problem odur ki, bilirəm. Bunların hamısını o qədər yaşamışam bu 25 il ərzində ki, bu olacaq, buradan bu olacaq zaten.
uğurun nə olduğunu amma bilmirəm. Formula usulü. Sadəcə olaraq bilmirəm. Sadəcə olaraq bunları eləmək olmazları bilirəm. Böyle de onlar... Ne eləmək olar qalıb? Ne eləmək olar yox, başta öyrənmək? Mən bəs deyəcəksiniz ki, bu qədər uğursuzluğun nə olduğunu bilirsən. Bax, mən... Niyə indi elədiklər uğur olmur? Səbəbin deyim. Çünki indi yeni uğursuzluqları öyrənirəm. Amma ən böyük uğur da Elmətdin. İndi mən sizdən yaşda balacaq. Bizim müəllimimiz İncəsənət Universitetində, Allah rəhmət olsun, Rafiq müəllim həmişə bizə deyirdi ki, nə qədər bacarırsınız səhv eləyin indi. Çünki elə bir vaxt gələcək ki, səhv eləmək şansınız olmayacaq. Və o səhvlərdən yavaş-yavaş ən uğurlu adamlar da səhv eləyən adamlardır. Tam səmimi deyim də, bax, belə bir şeydir, durumu deyirəm. Biz serial çəkirdik hal-hazırda da. Deyək ki, zamanında həmin vaxtda ən axırıncı kameralar aldıq, serial kameraları var idi. 200-lük, 300-lük, yəni belə deyim, 650 çıxdı dünyada. Getdim onu Dubai'dan aldım, gətirdim. Onun üzərindən o devir üçün deyirəm. İndi ki, ondan güclü kameralar çıxıbdı. O devir üçün serialda 4K falan behman çəkir. Allah qurban olum, yaman. Rəssam gətmişik, xlapçıqa vuran yatmışıq, əlavə xərclər açmışıq, detallar, rənglər işlənilir falan behman. Serial getməmişdən əvvəl yayda işləyəndə pasport hazırdır. Belə sponsora verilən yox, özümüzə. Aktörlərinin şəkillərinə zadından rəssam işləyir, gətirir, bax, bu falan belə iş qurmuşuq. Ay Allah, başladıq. Bu ərəfədə də bir tanış oğlan var, mənə bir dost oğlan var. Mənə serialına dəvət elədi ki, bir gəl, bax, bir səhnədə çəkər, baş üstə mən gəldim. Çəkiliş bizdən ətək edir, hər şey, iyinə kimi, cübbət. Ay, gəldim psiyyətə, qapını açdım, gördüm, çəkiliş şey deyir, girmək istəmədim. Çəkiliş burada gedir. Bak, çəkiliş burada, heyyat burada, rejissor da burada olmalıdır. Rejissor da mənə deyir ki, ay, cəbəri! Bak, çəkiliş şeydir. Mən də oradaydım. Bu da təsadüfən oradaydı. Yox, çəkilirdi. Ay, təsadüfən çəkilirdi. Mən deyəcəm. Mən kəldim setiçindən keçdim, getdim. Amma stop sad verilməmişdi. Serial çəkilə çəkilə. Gedir, abi, serial gedir. Mən içindən gedirəm. Biz getdik, rejissor yoxdur, Allah haqqı setdə deyil. O yerini qurum verirlər. Biz rejissorla opis otaqda söhbət edirik, səsimin aşağı danışıram, ona rahat danışır, səsimiz ora gelir, setdə düşür. Həmin bölümdə səsimi düşmüşdür kafamdan. Falan böhman, onun sonra da bir növər gəldi ki, məllim, dəhsən alındı. Bu səhnəni çəkdi dəhsən. Gəlib rejissora deyil. Ha, dedim, mən gedirdim, düşdü, dedik, şey olacaq. Adına reyting, şey, təbii alınsa, o plandan verəcəyik. Niyə də? Təbii olmayacaq, onu çıxarır. Deyəm, orada nə təbiiyyəm, mən dəxilsiz adama bax. Yox, amma sən. O tamışaca sual yarada bilər ki, bu nə idi, hə? Onu da verirdilər. O da gedirdilər. Verdilər, gəldilər reytingdə biz keçdik. Bizim o, deyək ki, siz bütün hər şey hazır olan. Misal üçün, bizim belə deyim, bir bölümünə 20 min xərclədiyimizi, adamlar 800 manata bir dənə bir şey çəkdilər, reytingdə bizi keçdilər. Deməli? İçində qırğın şutka da yoxdur. Senar yoxdur. Bax, anı dostu Allah eşitdim söz. Məcəz burada nəsə de. Məcəz bir şey denən daha. Aksiyonu deyirlər, ən bomba söhbət edir. Nəsə edir? Yəni, bunlar da deyim. Haa, deyim ki, rejissordadır, senari var, yufan var. Yəni, bir dostumuz var, Elnur. Ona dedilər, bir şeydə həmin gün o soyundu. Vabşi, dəmin. Qocağını deyirəm. Elmətdir, deməli, nə lazım deyil? Vallahi bilmirəm ki, nə lazımdır ki, uğur. O qardaşlar soruşuram, sən neyinizə deyir heç də. Bax, o heç nə ilə uğuru qazanırıq, qazanır. Tür, bu heç nə nədirsə, onu bilmirəm. Bəlkə biz özümüzü fikirləşib, o dərinə salırıq, çətinliyə salırıq. Bax, onu Cem Yılmaz Türkiyədə yaşayır. Bir level yuxarı qalxırsan, çəksən, heç kim başa düşmür. Mən o musiqidə də gördüm, bir dostumuz var, arajma musiqi, canlı alətlər falan mahnı da o qədər gözaldı. Verdi, YouTube-a da baxılmadı. Dinlənmədi də belə. Hə, 10 min, 20 min. İndi röyada da elə olur, o bizim müqəllərin əsərində. Hə, 100 min, 50 min dayanır. Bir dost oğlan var. Belə də hörmət edirəm, çox da saygı duyuram, sənətində də hörmətim var. Amma belə deyir. Telefonda nəsə tapıb, orada mahnını yazır o piyanla. Onun üstündən filan filan edir, dağlandı, gedir orada südəyə. Lənənəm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 
Ciddi deyirəm. Xərç yox, xəsarət yox. Allah bir baxırıq çayına varsan. Mahnıda sözlər də oturmur ha, qafiyə oturmur, söz oturmur. Şansdır da, o da bir şansdır da, qismətdir da. Yox, mən şans kimi baxmıram. Vallahi. Şansdır elə. O bəzi kütlədə var ki, onlar o kütlədə. O söz demək istəmirəm amma indi dedi. Ya o kütlədə də pis baxmıram. Mənim doğma qardaşım, böyük qardaşım. Maşında mahnılar doludur. Deyəsən bir dən normal mahnı qoy, tap onunla betərini qoy. Hə, sən qardaş.
Ya var kulak asanlar hakikaten var. Normaldir da bu. Var ne de tali sen seferim ölçona kulak asır. Bu kulak asmayanlar var. Hmm. Böyle denen. Tam kulak asır. Ciddi diyorum. Filmlerde de öyle olur. Komedyada da eladı, dramlarda da misal üçün hayvan çok şey danışmak istemiyorum. Yok, sen de, bir saniye biz bir dəqiqəliyə əziz dostlar reklama çıxırıq. Reklamdan dərhal sonra o atları biz Elmətinə dedirdirəcəyik burada. Darışmayın. Bir dəqiqə. Ensemble'mızı bir de təqdim edəsin Ağsaqqal. Miray qrupu, təşəkkürlər və səs rejissorumuz da var orada. Adını yadından çıxartdım ama... Fəxri. Fəxri. Sağ ol, əziyyət çəksiniz. İstəyirəm Fəxri. Və mən bizə yazan tamaşaçılardan bir dəfə bir dənə söz yazıb. İstəyirəm o mütləb oxuyum. Mübariz kişi yazıb ki, Xan kəndindən salamlar. Eşq olsun. Gözəlim olsun. Eşk olsun. Onda da Xankəndiyə salamlar olsun. Xankəndiyə ilk telefon nömrəsi səhv eləmirsə, eşitdim, baxdım, xəbərləri görürüm. Çox-çox xoşuma gəldi. 244-23-43. Super nömrədir, həqiqətən. Möhtəşəm nömrədir. Çox da gözəl mesajlı nömrədir. Çox ləzizlər. Vallahi deyirəm. Şey deyəcəkdim, Elmədənin bir dənə yaxşı bu Türkiyədə çəkilmişsən sən filmə, yoxsa serialda o setdə nə baş vermişdi, sən mahnı oxumağın. Qrim Özüm çəhləndi, yorulmuyor. Bu çəhlər 3 saat alınır, onu gözləmək mən o qədər yorur. Mən də bunu həmişə bütün filmlərdə mənə işləyənlər bilir. Onu mahnı oxuyuram. Mən çox üzr istəyirəm, əlavə bir şey deyim ki, həmən gün sən 28 saat dayanmadan çəkilmişsə... Yox, o ayrıdır, mən siz də olur. O başqa filmdə olur. Türkiyədə içində... Hə, yaxşı anı, hə. Gəldim, mahnı oxuyuram da... Kefimi, enerjimi saxlamaq üçün, ürəyim istədiyi mahnını oxuyuram, oturur-oturma, fərq yoxdur, kefimi açmaq üçün. Şeydə, qrim otağında, böyük otaqdır, orada həm də qrim otaq. Soyuq da mı deyəsən? Yox, əslaqla, yaydı, çox istəyir, sərindir o otaq, çox sərindir, girmiş yoram. Tam oraya. Pilusa setdən biraz uzaqdır, rahat, sət danışa da bilsən, bütün yaxın otaqlarda olmaz, danışmaq yavaş olmalıdır. Hamısı türk qardaşlarımızı, 2-3 dənə italyan var, bir dənə də Azərbaycanlı mənim. 3-4 dənə krim yordu. Hə, orada bir dənə krim yor çox olur. Setdə 4 dənə krim yor olur, nə bilim, saç ustası ayrı olur zat. Belə, burada bir 8 nəfər oturacaq yer olur, hamısında da işləyən adam olur. Sən tık-tık-tık-tık-tık hamısından çıxanda başqa adama çevrilirsə. Məni təbii ki, çevirə bilmədilər. Nə qədər əziyyət çəkdim alınmada. Mən oxuyuram özüm üçün. Bir can iki. Bir dən xaiş edirəm. On bir dən bura canlı oxu da. Sevda dərsən, sevda bizdə. Yürək dərsən, yürək bizdə. Bərabərisən nəfəsdə. Bir can iki sayılamaz. Bizi kimsə ayıramaz. Bərabərisən nəfəsdə. Bir can iki sayılamaz, bizi kimsə ayıramaz. Çox sağ olun. O cingızın səsləri məndən çıxdı. Çox sağ olun. Mahnını belə oxuyuram özüm üçün. Necə oxumsam, muzikantlar da girəm mən, necə olar? Yox, həqiqətən məndə 8-ci notda. Şu notundan oxuyuram. Oxuyuram, oxuyuram, oxuyuram. Tutuk, tutuk, tutuk. Film, hər şey dayandı, amma baxır. Ben girdim daha, dağıttım daha yani. Koyadılar ki, abi Azeri şarkısı mı? Azerbaycan siz mi hani kızdı? Maya gör, ben bunu neler okumuşum sen, Türklerin özmanızını gör, ne okuyacağım sen? Bunlar tutanmır, ne dilinde okuyacağım? Anlayabilmirler. Hacım yok, özür istedim, sizin manıdır. Prosto o 80-ci illər manusdu. Hə, bizim belə mahnılarımız varsa, adamlar şəhə gəlir. Tez otaqdan çıxdım, gəl-gədə bir əksin. Sənin məndiydi. Belə oxumaqla bağlı problemlər var. Elməkdir, bayaq dedin, tamaşaçılar da qoy bilsinlər. Ən çox setdə neçə saat diyanmadan işləmirsən, çəkilmirsən? Ən çox setdə, deyim nətər olubdur, həyatın bir dönəmində
Allah'tan bir tane uğur gelmişdi, həqiqətən tam səmiyyətini deyirəm. Filmə çəkilirdim. 140 min bilet satılırdı filmə. Onu tamaşaçılar bilmir ama məhz bilir ki, bu nə deməkdir. Ən çox film təklifləri gəlirdi. Xaricdən, İrandan, Azərbaycandan, Türkiyədən çoxlu və elə məqam ordu ki, 5 tane filmi eyni anda götürdüm. Allah'a and olsun gecə gündüz işləyirdim. Və paraleldə seriallar vardı, həm idarəçilik, həm də aparıcı, bacanları başrol. Sinem Plus'un filmi var, Qış Nağılı Məcid'da filmi çəkilir. Mən də çağırdılar, mən də duymuşam ki, qardaş, mən gəlirəm. Ayın 8-i, 13-ü qaydasam, 5 gün. 5 günü çəkiliş deyirdilər. Demişəm, tamam, 8-i gəlirəm, 13-ü qaydaşam. Dedilər, tamam, əslində sənin çəkilişini üçündür. Prost, bu bir gündə falan deyəm. Gəldim, birinci gün bir damcı çəkildik. 5 dəqiqə Məcid'da mənim yerim çəkildi. Ha, yuxarıda. İkinci gün, ha, yox. İkinci gün yox. Ayın 12-sidir. Oydu, sabahda. Özür istəyirəm, ayın 11-idir, axşamdır. Can dedim ki, mən gedirəm, 13-ü gedirəm. Dediyim gün buradan çıxıram. Amma pulumu alıb gedirəm. Ha, təbii ki, pulumu alıb gedirəm. Siz eləmədiniz. Yox, biz proqramı düzgün deyil mi? O mənim problemim deyil. Mən başqa setdə olmalıyam, İlham Qasımovun filminə getməliyəm. Falan, Behman, ora, bura. Nə qaraq, dedim ki, sabah çəkin. Dedi, abi, biz üç gün işinizə bir günə görək. Cavar çağırdım, oturduq, söhbət elədik, Raskadrovkanı qurdum. Özün? Belə qurdum mən də, onun Raskadrovkalarını götürdüm ki, bax, belə. İki ismin işləyəcək heyət. 12 saat, 13 saat bu heyət işlədi, yoruldu, o bir heyət işləyəcək, falan bir man. Dedi, bax, sən, dedim, mən dayanmadan işləyəcəm. Murad Dadoşov, Türkiyədən gələn müğənnilər tanımışlar, məcid, hamı da Allahdan oradadır. Hamı Raskadrovkalarını, sabah səhərdən hamı çəkilir. Sərsa 8-də motor verdik, bir gün çəkilir, yeməyim də şey daha, dedim, yeməyə necə fasilə, dedim, yemək fasiləsi verməyim bana, yemək qoyun oraya, yə oynayacam, çıtqa vaxtı oynayacam, yiyəcəm. İşlərini qurdalaya. Hə. Sənə xoşuna gələr, qadra salar. Sənə var yemək yə danışıram, əslində həqiq yeməkdir, Allahın dostu həqiq yeməkdir. Təbii çıxıb saxlayıblar da. Amma gecə qapağım attı. Hərsə bir 16 saat dayanmadan çəkilmiş, o da işıq vurur sənə, filan Behman. Fox'u tutanmış. Fox'u yazıq yorulur. Onu da qınamıram. Haya qapağım attı. Nervlərim pozuldu. Tez heç kimdə gəlmir. Həmin dəqiq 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 heç kimdə gəlmir. Halil Sezay. Halil Sezay gəldi mənə çəkdi. Qırağa baş saldı ki, bəs şükür eləmə. Adam işinə şükür eləyər. Səbir rol falan da. Falan Behman ora bura. Nəsə, mən yarım saat danışdı. Hə, qədəm başa düşdüm. Elə sözlər dedi. O dedi, təsəvvünü yatırıb belə olsaydı necə olardı. O dediyini mən başlamıram, mən onları yaşayıram, yaşamışam. Təsəvvür eləmirəm. Belə əziyyət çəksəydi, kasıb olsaydı, dəyəmirdim ki, o da rapsını yaşamışam. Nə təsəvvür, qadıma çağırsam. Türkiyədən gəldik, Qəbələdə Elmətdili, başa sağ ol. Arada mahnıda oxudu, getdi. Çəkildik. Və sabahsı gündə kimi tam çəkildik. Sabahsı gündə çıxdım Bakıya, gəldim. Filmin setinə, İlham Qasımovun setinə. Yox, yoxladınız çəkiliş, yarım saat, bir saat getdim, yatdım, sabahsı gün gəlmişəm. Birinci çəkilişini 16 saat gedir. Anın olsun Allah, hamısı yorulubdur, top kimiyəm. Hamı yorulubdur, mən sənə də gəlir, burada nə var ki, 16 saatdir, hələ 20-ləri görürüm, 28-ləri görürüm. Həqiqətən həyatımın ən ağır çəkilişini olubdur, o da öz kaprizimdən olub, 50%. 50%-i qarşı tərəfin... Bir bazı işi doğru qurmamalıdır. Əslində kapriz görür, sən başqa setdə olmalısan və sənin orada gecikməyin də onların da işini. Başqa setdə ilhama deyə bilərdim ki, işləm, o yola verərdim. O setdə mənə bir dənə şey ləzzət eləyən oldu həmən filmin çəkişində. 100% yiyib içmək olmalı. Və ya bir ay tətilimdir, sadəcə olaraq iki günlükdə çəkilişim var orada. Elmətdinləndir, bir səhnə Murad Dadaşovlandır və sadə 2-3 dənə səhnəm var. 2 günlük çəkilişim var. Mən də fikirləşirəm ki, gedim, yəni çəkilim, sonra bir ay istirahatımı eləyim də. Getdik Qəbələdə, bir gün, iki gün, bir gün. Çəkmirlər. Axşam deyirlər ki, Məcid, səhər çəkilin də, yaxşı. Səhər deyirlər ki, Məcid, bu gün partladırsan. Bu gün istirahat elə, səni sabah çəkilin. Enerji yox. Ya, belə deməyə, özlər bunlara full şərat yaradıbdılar. Otel, yemək, içmək. Mənim də Allah şahatçı xasiyyətində yoxdur ki, soycudan nəsə götürürüm ki, deyirdim, hər şeyi götürün. Öz hesabından soycudunu alıb doldururam da.
Bunlar da mı serbestdir? Ne ara? Yok, benim kaldığım otel tam başka oteldi. Çekiliş olan otel başka oteldi. Ben kaldığım otel başka. Hiç inanmıram məzid elə hərəkət edir. Kulak az, kulak az. 18 gün orada istirahat elədim. Çekilişe gidip adam. Çekilişe gidip. 18 gün istirahat elədim. Özde ben necə qəbələdəydim. Mən oradan qaxa getməliydim. Aha. Öz kəndimizə. Mən gedəndə 2 gün çəkildim. Mən ailə ilə getmişdim ki, oradan 2 gün çəkildim. Gedim 18. 18 gün istirahat elədi. Dedim nə yatab sübəsə istirahat qurtardı. İndi gedim. İstirahat eləyə belə pul da alıb. O blogerlər olur, geri otelə həm də pul verirlər onlara. Elə bir şeydir. Dayandırdın sən o işlərini. Hansına? Otelə yer şeyli çəkildim. İndi o şey eləmək. Bir belə gəncədən yazdı. Deyir ki, Gəncədə deyir, universitetdə oxuyanda dərsə getməmək üçün müəllimə deyir, yalandan dedim ki, sus şey olmuşam. Həmən gün axşam deyir, çayxanada olanda, çay içəndə. Gəldi gördüm. Yox, deyir, sinif qonumuz gəldi, tutdu bəh orada. Hə, deyir, gözünə gördüm, mənə yeyir. Ona deyir, məcbur da idi, alın şey eləməsin deyə 50 manat pul verdim, söhbəti bağladım. Bir də qələt eləyərəm, yalan danışaram. Özü yazıb tamaşaçımızın. Bir yalan 50 manata başa gəlim də ona. Elməddin, deməli sənə indi suallar verəcəm. Vaxtın qalıb. Vaxtımız var da, düzdür. Hə, bu çatılacaq. Zəhmət olmasa bir dənə hərif seç, amma öz adıvın baş hərfindən başqa. Nı. Nı, mikrofona zəhmət olmasa. Nı, nı. Çətinə saldınız nı. Saldı, saldı. İndi mən sənə suallar verəcəm. Hamısına nı hərfi ilə cavab verməlisən. Başlanğızı nı hərfi ilə başlasın. Nə problemdir ki? Getdik. Özümü təqdim elə. Nən. Nelməddin. Niyə də yox? Yox, yox, yox. Bax, özümü təqdim elə. Niyə eləmirəm ki? Elməddin Cəfərov. Hərflər dəyişmə. Bir də dediyin sözü ki, tükrar eləyəməzsin. Niyə eləmirəm ki? Elməddin Cəfərov. Niyə? Buradan çıxartdıq. Keçdik. Niyə nə dedin ha? Misal üçün, ikinci, üçüncü dəfə şöyə iştirak edin. Tamam, narahat olma. Aha. Necəsən? Nə qalasın? Sağ ol, gözəl. Səni qısa necə çağırırlar? Nə? Ha, bundan sonra. Sən necə çağırırlar? Sən necə çağırırlar? Nə bilim, valla. Nə bilim, yaxşı. Bu doğrudan belə qonaq kimi gəlir. Nə bilim işlətdi, həqiqətən qonaqdır. Mən o bir il serialı çayıldım, ayı səhəm qonaq görür. Uşaq vaxtı böyəndə nə olmaq istəyirdin? Qomətistan bağlıbın deyim də, ürəyimdə qalıb deyim də. Mən siz Allah qoysa, baş redaktori Elnurdur. Nəsələr düzdü qoşdursa, bir də aldıq ki, əslində baş redaktor Məcid-dir. Elnur bunu dinləyir, qoca. Gəlir, senarini səhif yazdılar. Mən də Azərbaycan deyilmiş, xaricə yetmişdim, dala qayıtım gəldim. Yəni, gəlir. Anlasın Allah, heç kim gülmür də. Həqiqətən gülüşdə yoxdur. Qutardı, tutqan qutardı. İndi nə deməlidir ki, üzr istəyirəm burada, şutqa yoxdur. Harada nə düzəltmiş lazımdır, eləmək lazımdırsa, deyin elə hesab deməlidir. Qaydı, qutardı, sözü ki, atamın görü gülməlisiniz, gülməlisiniz. Şey qutardı, abi, söhb, dedim, bunu da çəkir, bu andan sonra mənlə oturun, nəyə? Demirsən ki, demirsən ki, demirsən ki, qutardı. Onda çəkdər partlattı. Ayo, çəkdi, bağlandı. Hə, bəli. O yayın kəsərsiz Hə, sualımız davam edir. Uşaq vaxtı böyəndə nə olmaq istəyirdin? Uşaq vaxtı böyəndə... Nə olmaq istəyirdin? Kömək eləməyin də. Niyəsə görə, amma həqiqə deyirəm, tarixçi olmaq istəyirdim. Nəyəsə görə? Tarix müəllimi yox. Tarixçi? Tarixçi, arxeoloji qalsın ola bilər, qədimə axtarış, ulan beyman. Yaxşı ki, olmamsan. Deyəsən, birinci özümü tapmışsan. Allah qorum, mən getdim özümü tapdım. Qazıdı, qazıdı, özünü tapdı, çıxardı. Dünyanın hepsi, bir et bitti, dabında Allah qurban oğlum. Olsun şeydir. Keçmişə qayıtsaydın, nəyi dəyişərdin? Heç nə dəyişmədi. Ya, nə? Nə bilim? Yox, nə bilimi deyib, kömək eləməyədən. Nöşün keçmişə qayıtsaydın. Ay Allah. Sonra, münasibətdə ən əsas nə sayılır? Nə var, nə yox, hal-əhval tutmaq, bir-birinə diqqət göstərmək, saygı. Bəli, gözəl. Toya gedəndə nə giyinirsən? Nə tərsə giyinirəm də. Nə tərsə giyinirəm, gözəl. Mən sizə gözləyirəm, deyəcək, nazik bir şey. Ən böyük uğurum nədir? Nərdivanda. Niyə? Nikaraguada sigarədə. Nəyi var? Baxılmışdı o vaxtı, Bacanlar serialı. Aha, gözəl. Toylarda pul əvəzinə nə alırsan? Toya getmirəm. Toya gedən baxlar.
Yox, nəmər almıram, amma tualet etmirəm. Nəmər almıram. Nəmər almırsan. Almıram. Ümumiyyətlə tualet etmirəm. Pulun olmayanda nə edirsən? Tam səmi deyir, 12 il tualet etmirəm. 13 il də tualet çağırmıram. Bir il əvvəldən də elə. Pulun olmayanda nə edirsən? Nəysə. Nəysə. Həqiqətən çox pis olaram onda. Adada tək qalsan nə edirsən? O bunu tam səmi deyim. Əvvəllər arzulayırdım adada tək qalmaq, saat bir onu yaşayım. Vücudşu filminə, İzgoy filminə baxırdım, çox bəyənirdim filan bir man. Sonra həqiqətən qıraqda, başqa ölkədə 5 gün qalanda, hamı ilə qalanda belə darıxıram. Adada tək qalsam nə edərdim? Sevmirəm indi, sevmirəm elə şey. Nujenim mən adada. Tək qalaram, bir nəfər tapılmaz. Və ən sonda səni sevməyənlərə ürək sözün. Narahat olmayın, mən elə olduğum kimi varam, davam edirəm. Mən sizə... Gözəl! Və əziz dostlar, bu günləri məncə çox maraqlı veriliş keçdi. Elmətin, sənə çox-çox təşəkkür edirik. Həqiqətən keçdi, getdi bu veriliş. Qoy, belə günlərimiz az olsun. Amma bu günü daha da maraqlı eləyən bu gün bizim müstəqilliyimizin günü olmağıdır. Bəli, müstəqilliyimizin bərpa günüdür bu gün. Və mən çox fəxr eləyirəm ki, bizim bayrağımız Xankəndində var, bütün Azərbaycanda var, doğru deyirsən. Çox fəxr eləyirəm ki, bunu tam səmiyyətlə deyirəm, and ola Allaha tam səmiyyətlə deyirəm. Mən bir çox prezidentdən görmüşəm də yaşamım boyu, amma... 300 ildən bir insanlar sərkəri də görə bilir. Mən çox şanslı istəyirəm ki, sərkəri də gördüm. Şükür bu günümüzə. Bu günümüzə şükür və çox fəxr edirəm ki, bizim belə qəhrəman oğullarımız var. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Məclisin qardaşları qazidir, hərbçidirlər. Allah can sağlığı versin. Onu da vurgulayım. Allah qazilərimizə can sağlığı versin. Çox fəxr edirəm ki, bizim belə ordumuz var, bizim belə bayrağımız var, bizim belə millətimiz və dövlətimiz var. Eşq olsun xalqımıza, eşq olsun millətimizə, əziz dostlarımız, sabahları eyni gündə, eyni dəqiqədə, eyni saatda yenə sizin qarşınızda olacaq. Təəssüflər olsun ki, Axsaqqalın son sözünü çatdırmırıq. Son sözüm bir dənə odur ki, yalan danışmayın, bizdən sonra xəbərlər var, xəbərlərə baxın. Bəli. Bizim xəbərlər yalan danışmır. Çox gözəl məsləhət idi. Doğru xəbər. Sabah eyni vaxtda görüşürük, hələlik!